Memezlerim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Azərbaycan milli mətbəxində süfrələrin şahı plovun hazırlama prosesini mən sizə bugünkü videoda göstərəcəm. Mən düyünü necə süzürəm. Azərbaycan milli mətbəxin plovun süzəndə püf nöqtəsi odur ki, düyü çox təmiz yuyulmalıdır. Məməzlərim, bugünkü plovu mən 1 kilo düyüdən hazırlayacağım. Düyünü mən ilıq suyla yuyuram. Düyünün canında nişastası qalmasın və suyu bu cürünə dur olsun. Onda düyü hazır olanda dəndən olur. Təmiz yuyulmuş düyünün üstünə mən 3 xoray qaşığı duz tökürəm və ilıq su əlavə edirəm. Yaxşı qarışdırıram və düyünü qoyuram istağa, ta ki düyünün suyu qaynayana qədər. Həmin zaman zəfəranı da qaynar suyla dəmləyirəm. Aşın suyu qaynadı, duz əlavə elədim, duzun suyun dadına baxdım. Kifayət eləmirsə, siz duz əlavə edə bilərsiniz. Və mən bu sudan bir kruşka götürürəm. Mən bunu niyə eləyirəm? Düyünü süzəndən sonra həmin duzlu suyu mən gəzdirirəm düyünün üstünə. Onda hazır aş şit olmur. Düyü artıq hazırdır. Düyünü gedirəm süzməyə. Düyünün hazır olmağını necə təyin edir? Belə basırsan, baxın görün, çiyliyi yoxdur, amma düyü diridir. Deməli, düyü hazırdır. Götürdüyüm duzlu suyu gəzdirirəm düyünün üstünə. Düyünü qazana boşaldanda nəzarət edin ki, düyü qazanın difarlarına yapışmasın. Əks halda düyü quru olacaq. Təbii ki, dəmlənmiş zəfəran gəlir. Bax belə. Və ən axırda mən belə mətbəx dəsmalı ilə bax bu cürünə düzürəm düyünün üstünə və düyü gedir dəmə. Düyü artıq hazırdır və mən kərə yağını əridib, bax bu cürünə eyranını gəzdirirəm düyünün üstünə və yenə də bir 20 dəqiqə dəmdə qalandan sonra bizim süzdüyümüz, hazırladığımız plovun görünüşü və dadı möhtəşəm olur. Siz bir dənə bu plova baxın, bəh, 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 düyüləri dəndən, hətta boşqaba tökəndə səsi gəlir. Azərbaycan plovundan heç yerdə yoxdur, yekdir.